2020-ci ildə Qarabağda gedən döyüşlər zamanı həbs edilən 2 nəfər erməni diversantın məhkəmə prosesi keçirildi. İnsanlıq əleyhinə cinayətlərdə və müharibə cinayətində ittiham olunan Mkhritichyan Lyudvik və Xosrovyan Alyosha səhər saatlarında Yasamal rayon məhkəməsinə gətirildi. Bakı Hərbi Məhkəməsinin hakimi Elbəy Allahverdiyevin sədirliyi ilə keçirilən prosesdə məlum oldu ki, 1969-cu ildə Naxçıvan Muxtar Respublikasının Babək rayonunda doğulan Ermənistan vətəndaşı Mkhritichyan Lyudvik və 1967-ci il təvəllüdlü Ermənistanın Qafan şəhərində anadan olan Xosrovyan Alyosha 1993-1994-cü illərdə 1-ci Qarabağ müharibəsində döyüşərkən əsir düşən Şuşa şəhər həbsxanasında qanunsuz saxlanılan Azərbaycan vətəndaşlarına işgəncə verib. Sifətə vurmağa biraz çəkinirlərdi. Qırmızı xaça da deyə bilmirdi, bədənin ahəmizə vururlar, deyən kimi dayıcı ondan da betər eləyirlərdi. Ona görə də bütün işçi, alma turulum, nə gəl, əllərinə nə keçdi onunla işgəncə verirlər. Yox, bədənə də, qarına, böyrə, kürəyə, nə bilim, hər yeri. Qıça, məsələn, avtomatın qundağı ilə dizvə, nə bilim, topuğu var, əlin üstə sümiklərə, hara gəldi. Bağdamlı Güllüzə kəndində ağır döyüş gedən zamanı ağır yara almışam, əsir düşmüşəm. 1994-cü ilin dekabrın 12-sində də 5 nəfər Azərbaycanlı əsir dostlarımla bir yerdə əsirlikdən qaçmışıq. 2 erməni təşkilat edib, öldürməmişik, yəni şərtlər olub, ona görə öldürməmişik. Hər bir erməni nazoru ölsə, 5 Azərbaycan əsir öləcəkdi, ona görə öldürməmişik. Əlin qolun bağlayıb, maşınların, kamazların minib qaçmışıq 5 nəfər. Tanıyıram, bunlar Şuşada bizə çox zülüm veriblər. Döyüşüb yaralanıb düşmüşdüm belə. Ağdam tərəfdə düşmüşdüm. Aparmışlar Şuşada. Şuşada da bu kimi adamlar bizə zülüm verirdi orada. Lomla, mantrofka ilə, nə ilə gəldi bu? Dubinka deyəndə sevinirdi ki, dubinka ilə vururlar. Dubinka incitmirdi. Adam deyir, dözmək olmur, dözmək olur. Dubinka incitmirdi. Ancaq lom mantrofka ilə çırpırdılar. Əsas adına bu birisi var, keçəl Ludvig, o. Çox zülüm eləyib. Nə bilmə, qurban olma Allaha, min şükür Allahımıza. Qaçıb gəldi, mən qaçıb gəlmişəm oradan. Füzuliyə işləməyə gətirmişdi, oradan ermənilər tutduq, qaçdıq. İstintak materiallarından məlum olub ki, Mkhritichyan Lyudvik millətçi ermənilərdən ibarət yaradılan silahlı qrupların fəaliyyətində iştirak edib. 1991-ci ilin iyulunda Xocalı yaxınlığındakı Ballıca adlanan meşədə girov götürülən Azərbaycan vətəndaşına, həmçinin 1999-cu il sentyabrın 13-də Goranboyun Tapqaraqoyunlu kəndi ərazisində girov götürülərək İrəvana gətirilən mülki şəxsə işgəncə verib. Onun daha 11 nəfər əsir götürülən Azərbaycan vətəndaşını Xocavənd və Ağdərə ərazisində, Şuşa həbsxanasında və İrəvanda müxtəlif xarakterli işgəncələrə məruz qoyduğu, Müdafiə Nazirliyinin ən saylı hərbi hissəsinin hərbi qulluqçusunu avtomat silahdan atəş açaraq öldürdüyü müəyyən edilib. Xosrovyan Alyosha isə 5 nəfər əsirlikdə olan Azərbaycan vətəndaşına işgəncə verməkdə, onlarla qəddar və qeyri-insani rəftar etməkdə ittiham edilir. İşgəncələrə məruz qalan şəxslər bugün keçirilən məhkəmə prosesində şahid qismində iştirak edərək faktı təsdiqləyiblər. Armaturla vurub, dəyənə ilə vurub, dubinka deyilir, usta dəyənə ilə vurub, üçün bəlkə də 2 dənə dəyənə sındırıb onlar. Yəni özləri bu belə deyə də, hörmətli hərbiçi kimi yapardılar orada, gəldi biz Şuşa türməsinə, gəldi ora, asırlıqa boydu, bu ikisi idi, sonra qor gəlirdi, oranın rəisi, türmənin rəisi, gəldilər, işgəncə verdilər, döyürdülər. Ayaq gəlin qarda, ayaq gəlin çıxardırlar ki, Şuşa türməsinə, sonra alma turuna nə gəldi, əllərinə döyürdülər. Aç, sus. Şuşa türməsində olublar nazo. Döyüşdə, yaralı vəziyyətdə qalmışam orada, neytralda, aparıblar məni. Bir gündən sonra ermənilər. Döymədir, arma turuna, lomla, taxta ilə, təpi ilə, batinka ilə, nə ilə gəldi. Hələ onların jurnalistləri də döyürdü bizi. Jurnalistləri də? Bəli, bəli, bəli. Ki, dövlət əleyhinə bir intervyu vermək, danışmazlıq eləmək. Eləmirdim, döyürdülər. Xosrovyan Alyosha Azərbaycan ərazisində kəşfiyyat xarakterli hərəkətlər apararkən 2020-ci il oktyabrın 3-də, Mkhritichyan Lyudvik isə 2020-ci il oktyabrın 20-sində Füzuli rayonunun Məlikcanlı kəndində silahlı qüvvələrin hərbi qulluqçuları tərəfindən ələ keçirilib. 2 nəfər erməni diversantının məhkəmə prosesi davam edir. Hazırlıq məhkəmə prosesindən sonra, yəni tanışlıqdan sonra hakimlər müşavirə otağına keçdilər. Birazdan sonra qərarı elan eləyəcəklər. Qeyd edək ki, dövlət ittihamçısı isə çıxışında bildirdi ki, hər iki nəfər barəsində irəli sürülən cinayət işi dəyişdirilə bilməz. Çünki onlar əks hücum əməliyyatı zamanı Azərbaycan silahlı qüvvələrinin tərəfindən ələ keçirilib. Həmçinin onların törətdiyi cinayətin miqyası kifayət qədər böyükdür.
Hər iki şəxs barəsində cinayət məcəlləsinin işgəncə, müharibə qanunlarını və adətlərini pozma, qanunvericiliklə nəzərdə tutulmayan silahlı birləşmələri və ya qrupları yaratma, Azərbaycanın dövlət sərhədlərini qanunsuz olaraq keçmə və digər maddələrlə həbs qətimkan tədbiri seçilib. Onların Bakıda keçirilən məhkəmə prosesini Ombudsman Səbinə Əliyeva da izləyib. Ombudsman olaraq mən mütəmadi şəkildə baş çəkmələr həyata keçirdiyim zaman Azərbaycanda olan hərbi əsirlərə mütəmadi olaraq baş çəkmişəm. Onların saxlanma şəraiti ilə, tibbi xidmətlə, qidalanma ilə, onlara olan rəftarla maraqlanmışam. Hal-hazırda Azərbaycanda olan cinayətkar dəstənin üzvləri ilə də həmçinin maraqlanırıq mütəmadi şəkildə. Bu o deməkdir ki, Azərbaycan dövləti tərəfdar çıxdığı bütün beynəlxalq hüquq normalara hörmətlə yanaşır və onlara riayət edir. Bununla yanaşı qeyd etmək istərdim ki, Ombudsman İnstitutunun fəlsəfəsinə tamamən zid olaraq Ermənistan Ombudsmanı bir dəfə də olsun Ermənistanda saxlanılan azərbaycanlıları əsirlərə baş çəkmədi, onların vəziyyəti ilə maraqlanmamışdı. 6 ilə yaxın girovluqda saxlanılan iki soydaşımıza bir dəfə də olsun baş çəkmədi. Əksinə, Ombudsman fəlsəfəsinə tamamən zid olaraq yalnız siyasi bəyanatlar verməklə məşğuldur. Növbəti məhkəmə prosesi iyunun 9-una təyin olunub. Qeyd edək ki, Baş Prokurorluqda Azərbaycanlı əsirlərə işgəncə verən erməni yaraqlıların məhkəməsi ilə bağlı məlumat yayıb. Bildirilir ki, erməni diversantların məhkəməsində qanunvericiliyin tələblərinə əsasən tərcüməçilərin iştirakı təmin edilib. Eyni zamanda hazırlıq iclasında 45 nəfərdən çox yerli və xarici kütləvi informasiya vasitələri, qeyri-hökumət təşkilatının təmsilçiləri iştirak edib. Hazırda cinayət işi üzrə digər şəxslərin cinayətkar əməllərinin ifşa edilərək məsuliyyətə cəlb olunması istiqamətində tədbirlər davam etdirilir.